Bir diğer yanacakla bağlı sual, dizel yanacağına aitti. Soruşursunuz ki, mən dizel avtomobil almaq istəyirəm. Adətən Mercedes dizel mühərriklər almaq istəyirsiniz. Bəs deyirlər ki, dizelimiz yaxşı deyil. Mən bunu alsam çox xərcə düşmərəm mi? Ehtiyat hissəsi ucuzdur mu? Və s. Nə məsləhət görürsünüz? Buna mən belə cavab vermək istəyirdim. Eyni ilə benzin kimi deyə bilərəm ki, bizim dizelimizdə problem yoxdur. Avtomobilin üzərində yetərincə filtrizasiya eləyən sistemlər var. Sadəcə düzgün avtomobil seçməlisiniz. Bizim dizelimiz buna uyğun gələcək. Amma avtomobildə əmələ gələn o səslər, o əlavə səslər bir normativdir. Avtomobil istehsal olunarkən onun bir səs normativi olur. O sonradan əgər artırsa, bu yeyilmənin nəticəsidir. Yəni avtomobili çox uzun müddət idarə ediblər, yaxşı baxmayıblar və yeyilmənin nəticəsində avtomobil xoşa gəlməz səslər edir və yaxud da digər bir hissənin xarab olması nəticəsində mühərrikdən xoşa gəlməz səslər çıxır. Məsələn, sadə bir şey deyim, əgər emission sistem, katalizator sistemi və yaxud da səs boğucu sistemdə bir zədələnmə varsa, mühərrikin səsi bir neçə dəfə arta bilər. Bu da sanki digər tərəfdən deyirlər ki, bu yanacağın problemidir. Xeyr, bu yanacağın problemi deyil. Bizim dizelimiz standartlara uyğundur, istifadə edə bilərsiniz. Amma bir şərtlə, aldığınız avtomobil yaxşı olmalıdır. Bir digər sual, mən dizel alsam mənim xərcim çox çıxmaz ki, dizel yanacağında xərci az olduğuna görə ona tərəf çox meyilli olur avtomobil alarkən. Amma dizeldə xərcin çox çıxması avtomobilin kilometrajından asılıdır. Yəni, siz avtomobili neçə kilometr istifadə edəcəksiniz və aldığınız avtomobil neçə kilometrdə alınıb və neçə yaşı var. Bunları bir-birə müqayisə etdiyiniz zaman sizə orta bir xərc, orta bir məxrəcə gətirib çıxartmaq olar. Amma yalnız demək ki, dizel mühərriki pisdir, benzin mühərriki yaxşıdır və yaxud benzin mühərriki pisdir, dizel mühərriki yaxşıdır, bu mümkün deyil. Yalnız o hallarda biz deyə bilərik ki, bu yaxşıdır, o pisdir, bunun xərci çoxdur, bunun xərci azdır. Maşını və mühərriki görəndən sonra və sizin gündə nə qədər avtomobili istifadə edəcəyinizdən sonra deyə bilərik ki, bəli, bu sizin dediyiniz az xərcli avtomobildir, yoxsa yox.